Bakı sülh məramlılara müraciət etmədi. Bu cavab deməkdir. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Ermənistan sərhəddə Azərbaycan ordusunun mövqelərini atəşə tutdu. Qarabağdakı erməni terrorçular Füzuli, Xocalı və Şuşa istiqamətində atəş açdı. Rusiya Müdafiə Nazirliyinin Azərbaycan Dağlıq Qarabağın silahlı birləşmələrinə atəş açıb iddiasından sonra Bakı bu informasiya ilə Moskvaya cavab verir. Sərhəddə atəşkəsi pozan Ermənistan Qarabağda atəş açan erməni terrorçularıdır. Sərhəddə də Qarabağda da mövcud vəziyyət gərgindir. Bakının prinsipial mövqeyi rusların istəklərinə uyğun gəlmir və eskalasiyanın davam edəcəyi gözləniləndi. Diqqət çəkən əsas məqam Qarabağda erməni terrorçularının açdığı atəşlə bağlı Azərbaycanın Rusiya sülh məramlılarına müraciət etməməsidir. Bu, Bakının Dağlı Qarabağı tərəf kimi təqdim etməyə çalışan Rusiyaya sülh məramlı missiyanı qəbul etmədiyi mesajı kimi qəbul oluna bilər. Ermənistan Silahlı Qüvvələri Kəlbəcər və Gədəbəyə atəşə tutdu rəsmi. Ermənistan Silahlı Qüvvələri tərəfindən mövqelərimiz atəşə tutulub. Yeni Sabah az xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Ermənistan Silahlı Qüvvələrinin bölmələri avqustun 13 saat 16:25-dən 20:30-adək fasilələrlə Basarkeçər rayonunun aşağı zağalı Zərkən və Çəmbərək rayonunun göğsü yaşayış məntəqələrində yerləşən mövqelərindən Kəlbəcər rayonunun istisi yuxarı, Ayrım və Gədəbəy rayonunun Qalakənd yaşayış məntəqələri istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini atıcı silahlardan atəşə tutub. Azərbaycan ordusunun şəxsi heyəti arasında itki yoxdur. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. İki əskərimiz həlak oldu. Kəlbəcərdə iki əskərimiz həyatını itirib. Konkret az xəbər verir ki, Türk Telegram kanallarında yayılan məlumata görə Azərbaycan ordusunun iki əskəri yol qəzasında həlak olub. Hadisənin təfərrüatları hələ tam açıqlanmayıb. Dəqiqləşdirmə aparılır. Verilən digər xəbərlərdə deyilir ki, şəhid olan əskərlərimizdən birinin nəşi Xaçmaza, digərinin isə Mingəçevirə aparılır. Kəlbəcərdə hərbi maşının aşması nəticəsində ölən hərbiçimizin biri Yevlax rayon Güləşə kəndindən Anar Cəfərovdur. Allah rəhmət etsin. Sarkisyan Qarabağa gəldi. Ermənistanın 3-cü prezidentini Serj Sarkisyan Rusiya sülh məramlılarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazilərinə gəlib. Konkret az xəbər verir ki, bu barədə Sarkisyanın mətbuat xidməti məlumat yayıb. Sarkisyan Xocavənd rayonunun Sos kəndində yerləşən Amaras monastırına baş çəkib. Qarabağda mövqe müharibəsi gedir şər. Artıq Qarabağda mövqe müharibəsi başlanılıb. Konkret az xəbər verir ki, bu barədə Telegram sosial şəbəkəsinin Azərbaycan segmentində vurgulanıb. Həmin fikirlərdə qeyd edilir ki, mövqe müharibəsi birinci növbədə düşməni yorub, onu ekonomik cəhətdən rəzil etmək və eyni zamanda onun cəmiyyətində daim qorxu və stres vəziyyətdə saxlamaq gücün istifadə olunur. Bu tip süründürücü müharibə adətən iqtisadiyyatı zəif və insan resursları məhdud olan rəqibə qarşı istifadəsi tam effektli olur. Adətən mövqe savaşı bütün təmas xəttində eyni zamanda başlayır və intensiv atışmalarla müşahidə olunur. Necə ki, bu hazırda məlum istiqamətlərdə baş verir. Güclü tərəf bütün cəfə xəttində eyni anda düşmənə tərəf qazıntı bərkitmə işləri apararaq mövqelərini düşmən mövqelərinə yaxınlaşdırır. Məsafə kritik həddə çatanda düşmən şəxsi heyətinin azlığını, rəqib sayınınsa çoxluğunu nəzərə alıb öz mövqelərinin yüzlərlə metr arxasında yeni dayaq nöqtələri yaratmağa məcbur olur. Düşmən bunu ona görə edir ki, təmas xətti yaxın olarkən müasir silah və döyüş texnikası ilə təchiz olunmuş, hərbi hazırlığı yüksək səviyyədə olan və sair cəhətdən düşməni dəfələrlə üstələyən rəqib hər zaman düşmən səngərlərinə basqı əməliyyatı keçirib yağını çox asanlıqla gəbərdə bilir. Bunu nəzərə alan düşmən əvvəlki istehkamlarını, dayaq nöqtələrini və səngər xətlərini buraxıb arxada yeni yaratdığı cəbhə xəttinə çəkilir. Rəqib isə irəliləyərək onun köhnə səngərlərindəki mövqelərinə yerləşir. Həmçinin nəzərə almaq lazımdır ki, bu əməliyyata düşmən tərəfi arasıra itkilər verir. Çünki kasıb dövlət öz təmas xətlərinə lazımı müasir texnika göndərə bilmədiyinə görə erməni əsgərləri əl əməyindən istifadə edirlər. Bu isə etibarsız, yorucu və təhlükəlidir. Bir çox hallarda düşmən yeni mövqelərini dərin qazıntı apara bilmir, bərkitmə işlərini apararkən və ətrafı minalayarkən isə rəqib snayperlərinin qurbanı olurlar. Bəs mövqe irəliləmələri nə vaxta kimi davam edə bilər? Cavab aydın və çox sadədir. Qarabağda bu tip savaş Ermənistan hərbçilərinin ərazilərimizdən çıxıb rədd olmayana qədər davam edəcək. Arasıra mücadilədə səngimələr ola bilər, ancaq dayanma ehtimalı demək olar ki, sıfıra bərabərdir. Nikolna üçün Əliyevlə görüşmək istəyir, Moskvadan baxış. Ermənistan vəziyyətin daha da gərginləşməsindən ehtiyat edir. O deməkdir ki, İrəvanda artıq regionda sabitliyin Ermənistanın konstruktiv addımlarının aslı olduğunu anlayırlar. Bu barədə Ahar Aza Politrus Ekspert Analitik Şəbəkəsinin rəhbəri Rusiyalı ekspert Vitali Arkov Nikol Paşinyanın Azərbaycan prezidenti İlham Əliyevlə görüşmək istəyini şərh edərkən bildirib.
Sülh prosesində Azərbaycan və Ermənistan liderlərinə xüsusi rol ayrılır və Paşinyan da bunu anlamağa başlayıb. Konstruktivliyə gəldikdə isə rəsmi Bakı 2020-ci ilin noyabr və 2021-ci ilin yanvar aylarının sənədlərinə söykənir, həmçinin bugün onun qarşısında duran strateji vəzifələrə arxalanır. Rəsmi İrəvan isə erməni cəmiyyətinin istəkləri ilə hesablaşmalı olduğundan tam fərqli mövqe ortaya qoymağa çalışır. Bunun da səbəbi əlində. Ermənistan cəmiyyəti hələ də 2020-ci ilin payız hadisələrinin şokundan uzaqlaşmayıb. Amma Ermənistan cəmiyyəti onu da anlamalıdır ki, məhz Rusiyaya görə onlar daha böyük insan tələfatından və daha böyük milli rüsvayçılıqdan qurtula bildi. Lakin Ermənistan vətəndaşlarının əksəriyyəti başqa ümidlə yaşayır. Ona görə də indi ermənilər Azərbaycana əlavə torpaqların qaytarılması prosesinin zərurliyini qəbul edə bilmirlər deyə həmsöhbətimiz qeyd edib. Payızda Xankəndini şumlasaydıq, indi Qarabağda güllə atmağa erməni qalmazdı polkovnik. 44 günlük müharibədə xeyli uğur qazanıb torpaqlarımızın böyük hissəsini azad etsək də Azərbaycan komandanlığının iki səhvi oldu. Birinci səhv nədən ibarət idi? Son 200 illik tarixdə əlimizə yeganə şans düşmüşdü ki, erməniləri Qarabağdan bir dəfəlik çıxaraq. Gəncəyə Bərdəyə atılan ballistik raketlərdən sonra Xankəndidə daş üstə daş qalmamalıdır. Oradakı separatçı terrorçu rejim rəhbərliyinin fəaliyyət göstərdiyi inzibati binalar vurulmalı idi, qanunsuz parlament binası dağıdılmalı idi. O vaxt belə etsəydik, yəni payızda Xankəndini şumlasaydıq, bugün Şuşanın, Xocavəndin, Xocalının kəndlərində ordumuza atəş açmağa erməni qalmazdı konkret az xəbər verir ki. Bu fikirləri moderator azı açıqlamasında son günlər Qarabağda o cümlədən Şuşanın kəndləri istiqamətindəki erməni silahlı birləşmələri tərəfindən atəşkəsin pozulmasına münasibət bildirən ehtiyatlı olan kəşfiyyatçı polkovnik Azay Kərimov söylüyüb. Xankəndi bütün keçmiş Dağlıq Qarabağda yaşayan ermənilərin beyin kompüter mərkəzidir, hər şey oradan idarə olunur. Bu yeganə şans idi ki, o mərkəzi məhv edib erməniləri iflic vəziyyətində qoyaq. Təəssüf ki, nədənsə bunu etmədik. İndi orada separatçı terrorçu rejim Rusiya hərbçilərinin himayəsində özü üçün fəaliyyət göstərir, nazirlər təyin olunur, parlament qanun qəbul edir açıqlamasının ardında belə deyən keçmiş komandir sual edib. Bir hərbçi kimi başa düşmürəm, 10.000 metr hündürlükdən pualarla tankları, piyadaları vura bildilər, amma Gəncəyə, Bərdəyə ballistik raket atılmasına əmr verilmiş Arakin filanın Xankəndidə əyləşdiyi inzibati binaları vura bilmədilər. Niyə saxta parlament binasını vurmadılar? Niyə onların yaşayıb fəaliyyət göstərməsi üçün şərait yaradıldı? Deyirlər ki, Xankəndini çox vursaydıq, Rusiya bir yana bütün Qərb, Amerika, Avropa Azərbaycanın üstünə düşəcəkdi. Başa düşə bilmirəm, Xankəndidəki ermənilər adamda, amma Gəncədə, Bərdədə yaşayan gecə yatdığı yerdə yaxud günün günorta çağı uçan evlərin altında qalan qanına qətan edilən yanan soydaşlarımız doğşandılar. Bilirsiniz, bəzən vəziyyətdən çıxmaq üçün adam gərək özünü dəlliyə qoysun, gərək Xankəndini şumlayadıq ki, ermənilər bir daha qayıdıb orada yaşamağa yer tapmasın ikinci səhv ondan ibarət oldu ki, indiyədək gərək Şuşada Sovet dövründə fəaliyyət göstərmiş sanatoriyanın 8 korpusu da təmir edilərək orada 10.000-dən çox hərbçi ən müasir texnikalar yerləşdirilməli idi. Hazırda hərbi təyyarələr, vertolyotlar mütəmadi olaraq gündə bir neçə dəfə Xankəndi üzərində fırlanıb Şuşaya enməlidir ki, Qarabağdakı separatçı ermənilər daim xof içində olsunlar.